Salam dəyərli dostlar, hər birinizi xoş gördüyüb bu gün sizə 27 oktyabr 2022-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Qoç bürcü. Ümumi yorğunluğu nəzərə almasaq, elə bir xoşa gəlməzliklə rastlaşmayacaqsınız. Əksinə, nə vaxtdan bəri yığılıb qalmış problemlərinizin əksəriyyətini ustalıqla dəf edəcəksiniz. Axşam qonaq getməyə və ya qonaq çağırmaqə dəyər. Buğa bürcü Gücünüzü maliyyə problemlərinin həllinə yönəldin. Çünki fəaliyyətinizdəki bəzi boşluqlar büdcənizdə ciddi kəmkəsirlər yaradıb. Sevgidə mövcud olan kobudluğunuzu da aradan qaldırın. Akizlər burcu. Səhhətinizə ciddi fikir versəniz bu təqvimdən narazı qalmayacaqsınız. Bu həftədə spirtli içki, siqaret və duzlu qidalar sizə daha çox mənfi təsir göstərəcək. Ciddi gəliriniz olmasa da çasıb qalmayacaqsınız günərcində. Xərçəng bürcü. Ötən dövrün gərginliyindən əsər alamət qalmayacaq. Üstəlik sizə rəğbət bəsləyən adamların əksəriyyəti mövcud sıxıntılarınızı aradan qaldırmağa çalışacaq. Amma gərək siz də mövcud reallıqdan kənara çıxmayasınız. Şir bürcü. Həmkarlarınızla ünsiyyətdə təşəbbüskarlığı əldən verməyin. Əgər borcla bağlı problemləriniz varsa, onu xətmətməyə səy göstərin. Axşam doğru, ə, axşama doğru maraqlı tanışlıqlar yolunuzu gözləsə də, ə, heç də həyəcətlərimizi açmayın. Qız bürcü. Bir çox işlərdə qarşınızda ciddi uğurlar çıxacaq. Hətta elə hadisələr baş verə bilər ki, bu uzun müddət normal yaşayışınıza təminat verir. Bu səbəbdən də azmkarlığınızı artırmalı, daha taktikalı ge gedişlər eləməlisiniz. Tərəzi bürcü. Kozmik durum sizə enerji verəcək. Yeni işgüzar təkliflər alacağınız da qaçılmazdır. Bunu nəzərə alıb bir az müdrik olun. Deyilənlərə baxmayaraq uzaq səfərə çıxmaq planlarınız varsa, onu təxirə salsanız daha yaxşı olar. Əqrəb bürcü. Kifayət qədər ciddi uğurlar astanasındasınız əla etməlisiniz ki, hər addımınız ətrafdakılar tərəfindən gözlənilməz olsun. Çünki əvvəlcədən bildikləri təqdirdə sizə mane ola bilərlər. E, Bu gün günərzində çılğın olmamağınız məsləhət görülür. Ox o tam bürcü. Əksər məsələlərə görə günün ümumi mənzərəsi ürəyinizcə olacaq. Xüsusən də saat 12-dən sonra şəxsi işlərinizdə müsbət dönüş baş qaldıracaq. Qarşınızda duran perspektivlərdən maksimum yararlanın. Oğlaq bürcü. Bəxtinizdə kifayət qədər riskli bir gün durur. Əgər özünüzdə cəsarət tapıb ötkəm addımlar atsanız, qarşınıza siper çəkən istənilən maneəni dəf edə biləcəksiniz. Axşam ağla gəlməz yeniliklərin, yəni müsbət mənada ağla gəlməz yeniliklərin şahidi də ola bilərsiniz. Su tökən bürcü. Ulduzlar sizdə ruhi saflaşma prosesi başladığını bəyan edir və gərək tanrıya xoş getməyən addımlardan yayınasınız. İstirahətə də yer ayırın. Yer gəlmiş günün ən varlı bürcü siz olacaqsınız. Balıqlar bürcü. Şəxsi işlərinizdə, fəaliyyətdə, qarşılıqlı münasibətlərdə, həmçinin maliyyə məsələlərində kifayət, qəd kifayət qədər mənfəəətə nail ola bilərsiniz amma bunu proqnozla deyil hərəkətlə reallaşdırmamız daha yaxşı olar. Çünki deyir Allahdan buyuruq ağzıma qoyuruq olmamalıdır. Gərək özümüz də hərəkət edəyək ki, bu yazılmış proqram yönümlü proqnozlar da özünü reallaşdırsın. Belə Məndən bu qədər diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi, canlı yayımlarımızı izləməyi, proqnozları gözdən kəsitməyi, illik proqnozları gözdən kəsitməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.